Salam dəyərli izləyicilərimiz, sizlərlə mənəm Rövşən Məcizadə və Bağımaz Əmlak Agentliyi olaraq bugün sizə yeni satışa çıxmış bağ evini təqdim edirəm. Deməli, gördüyünüz bu bağ evi Mərdəkanda Bravo Market'ə yaxın məsafədə yerləşir. Deyərdim, piyada məsafədə yerləşir. 7,5 sotda inşa edilmiş bu bağ evi. İndi ətraflı sizə təqdimatını edəcəm. Deməli, həyətə daxil olan kimi belə bir parking üçün yerdir. Deyərdim ki, açıq qaraj kimi istifadə oluna bilər. Küçəsi də enlidir və nəzərinizə çatdırım ki, mərkəz yoldan demək olar ki, ikinci, üçüncü bağ sayılır. Yəni ki, çox yaxın bir məsafədədir. Bağın qarşısından da ictimai nəqliyyat da keçir. Deməli belə, burada bizdə yaşıl zonadır. İlk öncə həyətində sanitar qovşağını sizə göstərim. Burada deməli, sanitar qovşağı var. Yəni, hovuzdan çıxarkən rahat şəkildə duş almaq üçün. Evin qarşısında belə bir hovuz inşa ediblər. Hovuzun yanında isə manqal. Belə bir filtrli hovuzdur. Mən deyərdim ki, daimi yaşamaq istəyən insanlar üçün çox əlverişli bir məkandadır. Yaxınlıqda bağça, məktəb, yəni tam bütün infrastruktur yerdədir. Belə bir manqalı var. Bura bağ evimizin bağlı söhbətgahıdır, yəni həm yay, qış fərq etməz. Burada belə bir sürgülü sistemlərlə söhbətgahdır. Sahibi onu həyətin bir hansısa bir istiqamətində etməyib ki, çünki yeri tutmasın deyənək ki, onu layihədə evin daxilinə salıblar. Deməli, belə bir bağlı söhbətgahdır və içində özünün də sanitar qovşağı var. Belə bir sanitar qovşağıdır. Baxın. Rahatçılıqla burada, bu da evin arxa hissəsinə keçmək üçündür. Elə bir evin arxa hissəsidir. Özüm sizə ətraflı göstərirəm. Burada rahatçılıqla rahat şəkildə istirahat etmək olar. Vaxtınızı keçirdə bilərsiniz. İndi isə mən evin əsas giriş hissəsindən daxil olmaq istəyirəm evə. Çünki söhbətgahdan daxil olsam, birbaşa yenə də digər mətbəxə daxil olacağım. Ona görə biraz maraqsız alınar sizin üçün. Baxın, mən daxil oluram evə. Deməli, evə daxil olan kimi bizim qarşımızda belə bir foyedir. Sağ istiqamətdə isə mətbəxtdir. Və gördüyünüz kimi, bayaqları sizə göstərdiyim bağlı söhbətgaha birbaşa olaraq evin daxilindəki ev üçün nəzərdə tutulmuş mətbəxtdən də keçmək olar. Yəni, demək olar ki, iki mətbəxlər yan-yanadır, sadəcə o bayır üçün. Və sol istiqamətdə bizdə burada qonaq otağıdır, zaldır. Belə bir geniş zal var burada. Daxil olan kimi, burada bizdə belə bir şkaf yerləşdiriblər üst paltarları açmaq üçün. Burada birinci mərtəbədə nəzərdə tutulmuş ümumi hamam otağıdır. Belə bir hamam otağıdır, sanitar qovşağı. Əslində, iki mərtəbəli layihələrdə birinci mərtəbədə yataq olması çox vacib şərtlərdən biridir. Yaşlı insanlar üçün çox əlverişlidir. Və bu layihədə də birinci mərtəbədə nəzərdə tutulmuş yataq otağıdır. Bax, belə bir geniş yataq otağıdır. Bu, əlavə bir artıq əşyalarınızı yığmaq üçün pilləkanın altında bir səmərəli otaq fikirləşiblər. İndi isə qalxıram ikinci mərtəbəyə. Pilləkan mərmərdəndir, məhəccərlər dəmir və şüşə konstruksiyadandır. Dəyərli izləyicilərimiz, ev 6 yataq otağından ibarətdir. Geniş ailəsi olan insanlar üçün çox, deyərdim ki, ideal bir seçimdir. Bizdə burada deməli 5 yataq otağı var. İndi mən bir-bir onları sizə göstərəcəm. Deməli, daxil olan kimi sağ istiqamətdə bizdə burada bir belə bir master bedroom var, valideyn yataq otağı. Çox genişdir, yataq otaqları hamısı genişdir. Belə bir hamam otağıdır. Keçən növbəti otaqlara. İkinci mərtəbədə ikinci yataq otağımızdır. Onun da öz daxilində öz hamam otağı var və belə bir eyvanı da var, fransuzki balkon.
burada çıxıb buranı istifadə də etmək olar. Baxın, həyətə də baxmaq olur, ətraflı və mərkəz yolda görsənir. Növbəti otaqlara. İkinci mərtəbə üçün nəzərdə tutulmuş layihədə üçüncü yataq otağına keçid edirəm. İkinci mərtəbədə 5 yataq otağı var, bir yataq otağı da birinci mərtəbədədir. Ümumilikdə 6 yataq otağından ibarətdir. Bu da belə bir yataq otağıdır. Bütün yataq otaqları demək olar ki, çox işıqlıdır, genişdir. Tam olaraq isti döşəmədən ibarətdir ev. Və burada 4-cü yataq otağımızdır. İkinci mərtəbə üçün nəzərdə tutulmuş. Burada evin ümumi, ikinci mərtəbə üçün nəzərdə tutulmuş ümumi hamam otağıdır belə. Və 5-ci yataq otağı, ikinci mərtəbədə. Işığı yandırım. Geniş ailə üçün çox ideal bir seçimdir. Dəyərli izləyicilərimiz, gördüyümüz bu layihədə də bizim müştərilərimizə çox xüsusi bir indirim var. İllərlə çalışdığımız sahibkarlardır. Əlimizdən gələn köməkliyi sizə etməyə hazırıq. İnşallah ilk öncə xeyir nədirsə Allah onu sizə nəsib etsin. Biz də əlimizdən gələn köməkliyi edək. Göstərilən nömrələrlə əlaqə saxlamağımız tövsiyə olunur. Görüşmək ümidi ilə sağ olun. Bizə müraciət edərək əmlaklarınızın alqı-satqısını ən qısa zamanda gerçəkləşdirə bilərsiniz. Ən dürüst xidmətlərlə hər zaman xidmətinizdəyik. Baxın.az sizin ən etibarlı seçiminiz.